Hər vaxtınız xeyir, problem efirdədir. Yenə də sizin şikayətlərinizi işıqlandırmaq üçün yola çıxmışıq. Şikayətlərinizi göndərməli olduğunuz ünvanı isə bilsəniz də yenidən xatırlatmağa dəyər. Bakı şəhəri Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Bu ünvana yazdığınız məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız da yer almalıdır. Yəni, ad soyadınızı, telefon nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini qeyd etməyiniz vacibdir. Bundan başqa qaynar nömrəmiz də xidmətinizdədir. 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri göndərə bilərsiniz. Müraciətiniz həm mətin, həm video, həm də səs yazısı formatında ola bilər. Beləliklə, başlayırıq. Qaradağ rayonu Qobustan qəsəbəsinin sakinləri bizə məktubla müraciət ediblər. Onların bir neçə problemi var. Müxbirimiz İlkin Abbas deyilən ünvanda olarkən maraqlı hadisələr yaşanıb. Belə ki, qəsəbənin bələdiyyə sədri çəkiliş aparılan yerə gəlib və sakinlərlə belə demək olarsa debata çıxıb. Problemlərin həllinə gəlincə, ən yaxşısı sujeti izləyək. Çirkab sular, keçilməz yollar, ifunət qoxusu hökm sürən küçələr. Bəli, nə qədər təəccüblü görünsə də, bura dünyanın ən böyük bataqlığının yerləşdiyi Braziliya, nə də başqa bir yerdir. Söhbət Qaradağ rayonu Qobustan qəsəbəsi Bağlar Massivi adlanan ərazidən gedir. Qobustan qəsəbəsinin sakinləri qarşılaşdıqları problemlərin həllini tapmayacağı təqdirdə onlar üçün həyatı təhlükənin olacağından narahatdılar. Bax, yağış yağanda biz bu körpə uşaqları necə məktəbə aparaq gətirək? Çox xahiş eləyirik. Biz milçəyin, çirkabın içində batırıq. Çox xahiş edirik. Kanalizasiya, yollarımız çox bərbat vəziyyətdədir. Bizə köməkdarlıq eləsin. Yağış yağanda biz buradan keçə bilmirik. Kanalizasiyamız yoxdur. Uşaqlar gündə xəstələnir. Çox çətin vəziyyətdir. Hədsiz çətin vəziyyət. Hələ siz buranı yağış yağanda görərdiniz. Görərdiniz bura necə çətin vəziyyətdir. Kanalizasiyamız yox, əziyyət çəkirik. Yola çıxa bilmirik. Avtobusumuz işləmir, marşrutumuz, məktəb də uzaqdır. Uşaqlar çətinlik çəkirik. Bu dəqiqə hal-hazırda özüm də pis vəziyyətdəyəm. İndi hal-hazırda özünüz nəzərə alın, baxın da köməkdarlıq necə istəyirsiniz eləyin. Ərazidə kanalizasiya xətləri mövcud olmadığından fərdi yaşayış evlərindən küçələrə axıdılan çirkab suları məhəllədə toplanır. Bu vəziyyət isə öz növbəsində yolun bərbad vəziyyətdə olması gətirib çıxarır. Qarşılaşdıqları kanalizasiya problemi böyüdən kiçiyə hər kəsi narahat edən əsas məsələlərdən biridir. Bu kanalizasiya ümumiyyətlə çox pis gündədir. Onun ifunəti, ondan sonra yağışdan sonra buradan keçmək, burada uşaqlar var, məktəbə gedənlər, hamısı çox çətinlik çəkirlər. Ondan başqa ayrı problemlər də var. Yol problemi o bir qəsəbədən bu yana gələndə qıraq yol olmalıdır. Çəkiliş apardığımız zaman maraqlı halla da qarşılaşdıq. Belə ki, qonşuluqda olan bir qadın sakinlərlə dalaşmağa başladı. Özünü bələdiyyə sədrinin həyat yoldaşı kimi təqdim edən qadın qonşularına mövcud vəziyyətdən şikayətçi olduqları üçün qəzəb və hikəsini nümayiş etdirdi. Qadına yaraşma. Lazımdır elə söz söyməyə. Lazımdır elə söz söyməyə xanım. Sözü gedən ərazidən müsahiblərimlə söhbətləşirdim ki, elə bu vaxt bələdiyyə sədri özünü hadisə yerinə yetirdi. Bələdiyyə sədrinin avtomobillə hərəkət etməkdə çətinlik çəkdiyi göz önündə idi. Amma buna baxmayaraq o özünü heç nə olmamış kimi aparır, sanki hərəkəti ilə hər şeyin qaydasında olduğunu, sadəcə sakinlərin yalan danışdığını demək istəyirdim. Siz bələdiyyədirsiniz. Siz kanal vermişik. Qardaşım, kanalizasiya şəxsən mən artırıb verə bilmirəm. Pulu verə bilmirəm. 1 saatda gözləyirəm burada. Yarım saat, 1 saat gözləyirəm burada. Mən özüm də gördüm ki, siz oradan gələndə çətinlik çəkdiniz. Yəni belə acınacaqlı vəziyyətdədirsiniz. Kimi? Oradan gələndə çətinlik çəkdim. Yox, yolla gəlmək istəyirdim. Mən xahiş edirəm, 1 saat gözləyirəm burada. Heç yerə getmirəm. Kimin əlində çəki varsa götürsün gəlsin. Biz verirük. Kimin əlində çəki varsa xahiş edirəm. Çəki qoy, nə bir kənara. Sən müəllim, sən baxsa. Aylıq nə qədər ödənməlidir? Yox, demirsiniz axı. Gəlib demirsiniz. Bizim yollarımız görürsünüz. Heç kəs demir biz onu. Bələdiyyəni tanıyırsınız. Nəş tanımırıq ki. Bələdiyyəni tanıyırsınız. Yox, kim bizə gəlib deyib onu? Bələdiyyə. Deyir ki, bizim kanalizasiya baxan yoxdur. Deyir ki, Mahmud müəllimə yaxınlaşır. Mahmud müəllimi biz tapa bilmirik heç yerdə. Hara zəng edirik, kimə zəng edirik? Mahmud müəllim davam edir. Nə yol var? Burada mənim uşağım nətər keçsin? Bələdiyyə özün idarə edəndir.
Bunların verdiği pulla ben bu küçeleri təmir eləməliyəm. Özü de şeybindən asfalta benim gücüm çatmıyor. Bax, bu kanalizasiya problemi. Kanalizasiya problemi, gör, illərdir dögür. Mən həmişə adamlar da var. Mən gəlmişəm. Əsasən yağış olanda suyu çekmişim. İndi. Əlinin önüne bakıyordun da, əlinin hayatına bakıyordun, niye bakmadın? Bunların hərəsinin bu günleri dövlət səviyyəsində bu çekilecek. Mövcud problemlerle bağlı Qaradağ rayon icra hakimiyyətindən də münasibət öyrənməyə çalışdıq. Oradan müsahibə verməyə imtina etsələr də yolun təmiri ilə bağlı işler görüldüğünü dedilər. Azərsu Açıq Səhmdar Cəmiyyətindən Qobustan qəsəbəsinin kanalizasiya problemleri ilə bağlı bildirdilər ki, ərazidə tullantı su infrastrukturu mövcud deyil. 2021-ci il üçün həmin ərazidə layihənin icrası nəzərdə tutulmur. Sakinlerden biraz da səbirli olmaqlarını xahiş edirik. İnanırıq ki, yaxın zamanda mövcud problemleri öz həllini tapmış olacaq. Bərdə rayonu 2-ci Nazırlıq kənd sakinlerinin harayı da problemə çatıb. Belə ki, yaşadıkları ərazidəki subartizyan quyularının kabellerinin davamlı uğurlanması onları tənge getirib. Əməkdaşlarımız vəziyyəti araşdırıb və deyəsən problemin həllinə nail olublar. Verilişimizə şikayet məktubu ünvanlayan Bərdə rayonu 2-ci Nazırlı kənd sakinleri oğurluq hadisəsi ilə üzləşdiyindən gileylənirlər. Sakinler deyir ki, onların kəndindəki subartizyan quyularının kabilləri naməlum şəxslər tərəfindən oğurlanır. Bu hadisə kənddə artıq 2-ci dəfədir ki, baş verir. Amma təəssüf ki, onların bu problemi həll olunmur və öz başınalığın qarşısı alınmır. 1-ci dəfə bu xoşa gəlməz hal ilə üzləşəndə nazırlar kabili özləri alıb dərdlərinə çarə qıla bilsələr də indi bunu etməyə imkanları yoxdur. Qeyd edək ki, bu artizanlardan həm suvarma, həm də içməli su kimi istifadə olunur və bugün kənd sakinləri sudan nə içmək üçün, nə də həyətiyanı sahələrini suvarmaq üçün istifadə edəmir və böyük əziyyət çəkirlər. Demək, son illər bizim ərazidə bu subartizan quyularına qənim kəsilən insanlar var. Qabaq kəsirdilər, heç olmasa 5 metr, 10 metr aparırdılar. Amma indi hal-hazırda, demək Nazırlı kəndə 17 dənə subartizan quyusu var. Onun 3 dənəsi içmək üçün istifadə olunur, qalanı sahə üçün istifadə olunur. Demək gəlib quyuların hamısını divdən, nə iləsə, hansı instrumentlənsə çağırdılar. Haradasa hər quyudan 120-130 metr, 150 metr kabel aparırlar. Bunu da bərpa eləmək bizim üçün həm çox çətindir. Su istismar idarəsinə də neçə dəfələrin deyəndə onlar bizə köməklik eləyirlər. Bizim subartizan quyularımızı hamısını onlar pulsuz, heç təmənnasız bərpa eləyirlər. Amma saat onların da kabel tapa bilmirlər ki, bizə köməklik eləsinlər. Biz də indi çox çətin vəziyyətdə qalmışıq. Cəmaat saatları şitilin əkir, tərəvəzin əkir, yaz gəlişidir, məhləsin su varmalıdır. Cəmaat su tapa bilmir. Yığılan cəmaatın tələbi odur ki, bu subartizan quyularının oğrunun qabağı alınsın. Bir yolluq qabağı alınsın. Gördüyünüz artizan bizim həm içməli suyumuz, həm təsərrüfatımızı ödəyir. Bundan önce ikinci səfərdir, bunun gəlib kabelini kəsib aparırlar. Aşağıda sahə artizanımız da var. Onun da haradasa 120-130 metr kabelini söküb aparırlar. Onunla ikinci səfərdə aparırlar oranda. Bu belə getməz. Bu elə bizim bir dənə bu artisanın kabelinin xərci 600-700 manatdır. Bu iki dəvən uğranırsa deməli 1800 manat. Bunun qarşısında 26 ev var. Bir dənə də sahədir. Bu 26 ev bir dəqiqə hal-hazırda susuzdur. Su yoxdur. İçməyə su yoxdur. Biz məcburuq ki, ya arabayla, kimin maşını var maşınla, gedib qaynama artisanlar var. Heç artisan qalıb ki, kətdə hamısını kəsiblər, elə yoxdur. Qaynama artisan var, gedib oradan su gətiririk bir dəqiqə. Bu artisanın da bir dəfə kabelini buradan şitə qədər, quyunun qırağını şitə qədər uğrayıb aparmışdılar. Biz yenə bir özümüzdən bir layihə tərtib elədik, bunun içini zada aldıq. Nə də turbiyə aldıq, içində betonladıq ki, aparmasınlar. Onlar təzdənlərlə ayrı şey fikirləşib, gəlib oradan 40 metr dərinlikdən nətər onu qırıb, götürüb gedirlər, biraz müəmmalıdır, nətər çıxardıqlar onu oradan. Bunu da üçə vuranda eləyir, 120 metr kabel eləyir. İndi bunu da vuranda 700 manat pul eləyir. Bu 700 manatı biz haradan alaq ki, təzdənlə bunu eləyək? Artisan idarəsində gücü çatmır. Ona görə gücü çatmır ki, onun deposu yoxdur. Onların ehtiyat kabelleri yoxdur. O kadar artisanları kəsiblər ki, indi onu çatdıra bilmirlər. Bu iqtisadi, bu Azərbaycana iqtisadi sapatajlıqdır.
Bu iqtisadi sapadacılıqdır. Təkcə bizə ziyan vurmur. Bu dövlətə də ziyan vurur. Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Bərdə rayon Subarsizan quyularının istismarı idarəsinin rəisi Şəmil Ziyadov qeyd etdi ki, sakinlərin narahat edən məsələ tezliklə öz həllini tapacaq. Bərdə rayon Nazırlı kəndinin vətəndaşların müraciətindən Bərdə Subarsizan quyularının istismarı idarəsi məlumatlıdır. Həmin kətdə 2 ədəd Subarsizan quyusunun kabelləri oğurlanmışdır. İdarəyə məlumat daxil olan kimi polis şöbəsinə müraciət olunmuşdur. Həmin istiqamətdə işlər aparılır. Subarsizan quyularının qısa zaman kəsiyində idarə tərəfdən həmin quyuya kabellər quraşdırılacaqdır. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin kütləvi informasiya vasitələri və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Elşad Hacıyev isə bildirdi ki, Bərdənin 2-ci Nazırlı kəndinin Subarsizan rayon ərazisində bütün Subarsizan quyularının mühafizəsi Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən diqqət mərkəzində saxlanılır. Qeydə alınan oğurluq faktı ilə əlaqədar araşdırmalar aparılır. Həmçinin rayon ərazisində vətəndaşlar tərəfindən daxil olan bu kimi müraciətlərlə bağlı qanunvericiliyə uyğun lazımi tədbirlər görülməkdədir. Arzu edək ki, aidiyyəti qurumlar məsələyə biganə qalmayacaqlar və Nazırlıq kənd sakinlərini narahat edən oğurluğun qarşısı alınacaq. Kənd sakinləri isə artizan quyularından gələn sudan istədikləri kimi istifadə edə biləcəklər. İmişlinin Bəhramtəpə kənd sakini Şamil Səmədov birinci qrup əlildi. Hər iki ayağı amputasiya edilmiş şikayətçimiz ona bəlli olmayan səbəbdən pensiyasının kəsildiyini deyir. Beləliklə, Şamil Səmədova şad xəbərimiz var. Problemə İmişli sakini Şamil Səmədov tərəfindən edilmiş şikayət əsasında yollandıq sözü gedən şəxsin yaşadığı Mərdəkan qəsəbəsindəki keçmiş pioner düşərgəsinə. Şamil müəllim illərdir şəkərli diabet xəstəsidir. Buna görə ikinci qrup əlil sayılıb və ona uyğun pensiya da alıb. Ötən il xəstəliyinin şiddətlənməsinə görə ikinci ayağı da amputasiya edilən Şamil Səmədova birinci qrup əlillik verilib. Cəmaat təqaidi alanda mənim təqaidim gəlmədi. Rayona zəng elədim qohumlara, tanışlara. Hamı deyir ki, almışım. Götürdüm, zəng elədim İmşili rayon Dövlət Sosial Müdafiə Fonduna. Oradan kompüterə vurdular. Dedilər ki, bəs sizin təqaidi dayandırıblar. Amma burada səbəb onu görkəzdilər ki, təqaidi müddəti bitib. Mən də təqaidi alıram. Haradasa 7-8 aydı. Bu bir, ikinci də mənim təqaidim ömürü kəsilib. Oradan da təsdiqlədilər ki, bu niyə görə belə olub, biz bilmirik də. Siz indi Beyləqan rayon Dövlət Sosial Müdafiə Fonduna müraciət edin. Mən də ora gedib gəlməyim üçün maşın lazımdır, iki adam lazımdır ki, məni götürsün. Ən azından iki adamlandı, mindirsin maşına, aparsın ora. Bir 150-200 manat yol xərci tutur bunu, hesablamışam mən özüm. Pensiyasını ala bilməyən Şamil Səmədov bunun səbəbini müəyyənləşdirməkdə də çətinlik çəkir. Buna onun nə səhhəti, nə də maddi durumu imkan verir. Hər iki ayağım yoxdur mənim. Mən bir iskən su içmək üçün kiməsə müraciət edirəm ki, valla mən bir iskən su ver içim və yaxud da gəlmək kömək elə. Mən bu yerimi uzanıb durmağı normal dura bilmirəm. Çünki ayaqlar yoxdur. 3 ilə yaxını mən əzab çəkirəm. Ondan qabaq ki, xəstəlikləri bilir. Problemin səbəbini öyrənmək üçün Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Qurumdan bildirdilər ki, Şamil Səmədovun ömürlük əlillik dərəcəsi var və agentlik tərəfindən bu baxımdan heç bir problem yoxdur. Müraciət etdiyimiz Dövlət Sosial Müdafiə Fondundan isə bildirdilər ki, İmişli rayon sakini Səmədov Şamil Əvəzoğluna 2-ci qrup əlillik 30 mart 2021-ci il tarixədək təyin olunub. Əlillik müddəti bitməmiş vətəndaş əlillik qrupunun dəyişdirilməsi ilə bağlı müraciət edib və ona 28 avqust 2020-ci il tarixində birinci qrup müddətsiz əlillik təyin edilib. Mütəmadi olaraq hər ay Şamil Səmədovun hesabına əlilliyə görə 259 manat 78 qəpik pensiya, 130 manat təqaüd ödənilib. Prosedur qaydalara əsasən əlilliyin dəyişdirilməsi və müddətinin uzadılması ilə bağlı vətəndaş qeydiyyatda olduğu ərazi üzrə Dövlət Sosial Müdafiə Fonduna məlumat verməli oldu. Olduğu halda Şamil Səmədov bu barədə məlumat verməyib. Elektron sistemdə 2-ci qrup əlillik dərəcəsinin müddəti 30 mart 2021-ci il tarixdə bitdiyi üçün vətəndaşa ödəniş də avtomatik olaraq dayandırılıb. Lakin Şamil Səmədova ödəniş də yenidən bərpa olunub və onun hesabına müvafiq ödənişlərin həyata keçirilməsi davam edəcək.
Bugünlük bizden bu kadar. Siz ise işıqlandırılmasını istediğiniz problemleri poşt ünvanımıza göndere bilirsiniz. Bir daha qeyd edim ki, kaynar xəttimiz olan 055-510-0202 nömrəsi de xidmətinizdədir. Görüşmək ümidiyle, hələlik.